Hə, ana, ən çətin imtahanım bu idi. Bunu da keçdim, heç bir qorxusu qalmadı. Hə, bu semestrdə əlaçıyam, ataya dedilər, narahat olmayın. Yaxşı, aynen, danışarıq onda. Yaxşı, sağ ol. Axşam gedək partiyə görə necə olacaq? Məncə maraqlı olar. Maraqlı olar yəqin ki. İnşallah. Deyə gəlir. Necə halal deyə sənə. Aslan müəllimdən belə keçmisən sən, 100 alıb. Aslan müəllim öz qızını belə imtahandan kəsmiş adamdır, halaldır sənə. Mən bilirəm, onun enerji mənbəyini, o deyə gəlir. Get də qardaşım arxasınca, çox baxma. Mən sənə neçə dəfə deyim mənim arxamca düşmə. Xəstəsən sən? Bəsdə bezdirsən, sən mənim bütün əsəb sistemimi koruyursan. Mən? Hə, sən. Ay bala, məndən sənə xeyir gəlməz, başa düşürsən? Sevgi, mevgi məndən gözləmə. Məndən sənə ancaq ziyan gələr. Mənim dalımca düşmə, bəsdir. Mənim niyyətim ancaq mənə inanmandır, Aysel. Mən səni sevirəm. Mən səndən bir ömür boyu, bir həyat yaşamaq istəyirəm. Həyat. Ay Nicar, sən həyatın ümumiyyətlə nədir? Sən o universitetdən başqa haran görürsən, ay yazıq. Sən həyatın nə olduğunu hardan öyrəndin, gəlib hələ məndən həyat yaşamaq istəyirsən? Sən mənim əsəb sistemimi pozma. Bax, sən axırıncı dəfə deyirəm. Bir də mənim arxamca gəlmə. Məndən qaçmaqla deyil. Mən səndən əl çəkməyəcəm. Axıra kimi gedəcəm. Nə qədər inad edirsən elə. Nicar, nə qədər pul var? Bu? Pul bilsən nədir? Pul. Nə qədər pul var deyirəm sizdən? Baxın. Çox sağ ol. Məndən pul aldı, getdi. Bəlkə nəyəsə ehtiyacı var, Aysel. Getmə, gözlə. Axşam parti var. O da ora gələcək. Sənə axşam konum atacağam. Ora gələrsən aranızı düzəldərəm. İndi getmə. Gələrsən, bizə də olsun. Yaxşı olacaq. Narahat olma. Oldu hələlik. Böyle sakit oturmadı ha. Götür bir ders tadına bak. Yox, mən elə şeylər istəyirəm. Bir dəfə ilə heç nə olmaz. Qoşul da bizə də. Noktirə ilə yaxşı olacaq. Yox, istəmirəm. Götür də. Çox verərək. Eşinə şu ürəkli ol ya. Ayşənin ürəkli oğlanlardan xoş gəl. Qorxaq oğlanlardan yox. Başa düşürsən. Ayşəyə görə
Yo. İlk dəfə üçün mən edim. Respublikalar seyir. Yadında universitetin əlaçı tələbəsi mən idim. Hamı mənə həsəd aparır, hamı mənim nümunə çəkirdi. İndi heç kimə. Gedirdim kitabxanada əlavə kitablar oxuyurdum, çox oxuyurdum ki, ən yüksək balı alım. O qədər oxuyurdum ki, hərdən səni belə görməzdən gəlirdim. Sən belə danışanda mən özüm günahkar hiss edirəm. Yox, sənin heç bir günahın yox. Bu talihimizdir, bununla barışmalıyıq. Kaş heç qarşılaşmazdı. Açıq, bu bir imtahan. Sualları var amma cavabını bilmirik. Bu bizim talihimizdir. Bugün sabah pulumuz da tutaracaq. Satarsa bir şey qalmadı əlimizdə. Hər zaman bir yolu var. Həmişə gecikir bu, ötə gəlmədi. Narahat olma, həmişə mal aldığımız adam da harda olsa gələr. Deyə gəlir. 2 qatlı qiyməti. Yəni 2 qat yazılacaq, xəbərin olsun. Aldığından 2 qat bahadır. Həmişə eyni qiymət idi. Sıxışdırırlar da, görmürsən bütün gün Facebook, sən Instagram mənim paylaşıb eləyirlər. Uşaqlar tutublar, neçəsini aparıblar. Qoymurlar çörək pulu qazanır. Neyse 2 qatlı.
Başa düşdüm. Yavaş da, yavaş ay bala, yavaş. Ona görə. Borcunuzu da ödəyin. Məni də sıxışdırırlar. Düşüblər üstünə, yəni vəziyyət o deyil. Ödəyin gələn həftəyə. Bəlkə qonaq olasan. Mən sizin kimi özümü zəhərləmərəm. Özümü öldürmək istəsəm başqa yolları da var. %100 manat göndərsəniz bəs eləyir. Əlavə kitablar almalıyam. Bu imtahan çox ağırdır. Neyniyim indi mən? Hardan tapım pulu? Yox, oxuya bilmirəm kitabxanada. Fikrim yayınır. Nəysə, həyətə, nəysə. Sağ ol, sağ ol. Abbas, salam, nətərsən dostum? Nə var, nə yox? Vəziyyət var. Evdəkilər nətərdir? Hamınız zındırsınız, hamınız zındırsınız. Həmişə məndə pul olanda vermişəm sizə. İndi mənim işim düşüb gələn hamınız sizə. Nizat, nə oldu? Tapamadım Ayşə, bilmirəm, dağlı olacam, tapa bilmirəm. Neyniyəcək? Heç kimdə yoxdur. Nizat, neyniyəcək? Son ümidimiz oldu. Nizat, bu atamdan yadigarı. Bilsən ki, heç vaxt satmamışam axtımı. Satmış sayılmırıq Ayşə, mən bunu sənə qaytaracağım, söz verirəm. Nə olar, başqa bir şey fikirləş, nə olar? Müvəqqətidir, qaytaracağım, söz verirəm. İnan mənə. Yaxşı Nizat, yaxşı, buna da yaxşı. Satdım 120 manat elədi, götür bunu. Amma 130 manatını satmam. Dedişi başqa bir yolda var. Sən bir götür mənzildə gələn istəyirsən. Hə, onu da elədim. Əsl odur ki, bu düzəldi də. Ayşe! Ayşe yok! Ayşe! Ayşe! Ayşe eləmə, nə olar, eləmə. Bircə dəqiqə məni dinlə, sadəcə bircə dəqiqə. Bezmişəm Nizat, belə yaşamaq istəmirəm, başa düş məni. Çıx get qurban olum. Ayşe, bir fikrim var. Bir fikrim var, ona qulaq at, sonra nə istəyirsən elə. Xahiş edirəm, sadəcə məni dinlə. Üzünə mənə bax, dur, nə gündəyiz biz sürürük, hər gün sürürük.
Belə yaşamaq olar. İnsan bir ölüm canını güdərsin, nə olar? İntihar eləsən cəhənnəmdə yanacaqsan. İntihar çıxış yolu deyil. Ay toy. Ay toy, bizim yaşadığımız cənnətdə axı belə babaq bir həyat yaşayırıq. Xəstəsən sən, bir də cəhənnəmin özünü yaşayırıq. İnsan bir canımı güdərsin, çıx get buradan. Ayşə, nə olar, bir fikrim var. Sadəcə məni dinlə, bir fikrim var. Ona qulaq as, sonra nə etmədim. Ayşə, gələcək həyatımızı pişirək. Gələcək övladımızı pişirək. O şılpaq güləriz. Son bir iki dənə öldürsən, ikimiz də öldürəcəksən. Xahiş edirəm, əli verməm. İnan mənə, hər şey yaxşı olacaq. İnan mənə, hər şey yaxşı olacaq. Güvən mənə. Əlimizdən gələcək, mübarizə. Bir həftə bu zibili çəkməsək, bundan xilas ola bilərik. Əlimizdən gələni eləyək. Ağrılarımız olsa da, əzab çəksək də bunun öhdəsindən gəlməliyik. Gələcək övladımızı fikirləşək, xoşbəxt həyatımızı fikirləşək, bunun öhdəsindən gələk. Mənə güvənirsən? Yenə gecikirək Ayşə. Səbirli ol, biraz Nizat gələcək. Səbirli ola bilmirəm. Hər gün həyəcan basır məni. Hər gün eyni şeyi edirsən də qurban sən. Saat 5-10 dəqiqəyə gələcək, narahat olma. Niyə geciksən Fikret? Gəlin gedək. Ata hamısından 5 aldım. Allah olsun, mənim qızıma bir dənə Qurban qızım. sənə, mamasının qızıdır da 5 almalıdır.